gün çatdıq Gülər xanımın evinə. Bugün həftənin 4-cü günü, son iştirakçımız Gülər xanımın evindəyik. İnşallah ki, düz gəlmişəm bu binalardan, bu bloklardan biridir. Çox sıx məhlədi, gücdən də yer tapdım, saxladım. Gülər... Ha, Gülər xanım! Gəldim. Salam. Hoş gəlmisiniz. Onlar da içəri. Bəli, buyurun, buyurun. Necəsiz? Yaxşıyam, siz necəsiz? Nə yaxşı pəncərədən gördüm sizin bunu axtaracaqdım. Yolunuzu səbirsizliyinə gözləyirdim. Lap yaxşı. İndi gedirik marketə, ondan sonra gələcəyik təzdən evə. Gedək. Gedək, bazarlıq eləyək, gedək. Üstümü giyinim? Giyinim də, əgər istəyirsiniz giyinin, istəmirsiniz. Hava yaxşıdır. Ama giyinim. Ama giyinim, baxın. Üşüyənsizsə geyinim. Məni kimi üşüyən deyilsizsə geyinim. İdeal hər şey papsalam. Tək bir dənə burada nəsə belə bir şey var. Qısa tük. Hə, qısa. Yox, o mənə aid deyil. Mənə də aid deyil. O səniniz var. O sizin özünüzə aid deyil. Həqiqətən, yox, valla. Çünki mənim saçım üç rəngi belə deyil. Görünüşü yaxşıdır, qəşəngdir. Dadını... Baxandan sonra yenə dadını qiymətlərəm. Bir balaca qatılıq. Çoxdur? Balaca. Qalınlığı mənə kotlet qalın gəldi. Kotlet qalın olanda iç adətən tam bişmir. Çox dadlı. Yəni, hələ istəyərdim ki, bir də olsa bir də yərdim. Yəni, o dərəcədə yanım dadlı gəldi mənə. Yenə istəyir, qabafqa istəyir. Gətirim sizi. Yox. Əgər siz də yarışmamızda iştirak eləmək istəyirsinizsə, onu da ekranda gördüyünüz Instagram səhifəsinə və elə yenə də ekranda gördüyünüz telefon nömrəsinin WhatsApp-ına özünüz barədə məlumat yazın. Gəlin, yarışmamızda iştirak eləyin. Bilmək olmaz, bəlkə qalib elə siz özünüz olacaqsınız. Qalibləri isə çox gözəl hədiyələr gözləyir. Bir-birindən fərqli məişət əşyaları. Qatılın yarışmamıza, qalib olun. Gülər xanım, gəldik, çıxdıq sizindən bol marta, bol-bol alışveriş eləyəcəyik. Amma siyahıda bol-bol şeylər yoxdur, azdır. Yaxşıdır. Bunu 10 dəqiqəyə çatdırmalısınız. Çalışacağım ki, çatdıram. 10 dəqiqəyə çatdırmalısınız. Nə qədər tez bitirsə, sizin xeyrinizə deyənim. 10 dəqiqə vaxtımız getdi. Bax belə, bax iştirakçı belə olar. Getdin deyən kimi qaçmalıdır, yoxsa getdin deyirsən... Dəqiqəsi qaldı. 7 dəqiqə bazarlıqdan qaldı. 7 dəqiqəmizi götürdük, gəldi evə. Deməli, evdə nə qədərimiz var? 1 saat 37 dəqiqə. 7 dəqiqə masa hazırlamağa çatır rahat. Deməli ki, rahat saat yarım mətbəxtdə yeməkləri hazırlaya bilərsiniz. Menyuda nədir? Menyuda tavuq kotleti. Kartoşka qızartması ilə olacaq. Toyuq kotleti, kartof qızartması ilə. Aha, bu birinci, ikinci. Yox, birinci sup olacaq, şorba olacaq, o mərcimək. Mərci şorbası, aha. Mərci şorbası. İkinci kartof kotlet. İkinci qızartma olacaq, toyuq kotleti ilə kartof, kartoşka. Üçüncü də şirniyyatımız da magnolia desert. Onda sizin saat yarım, 1 saat 37 dəqiqə vaxtınızı qururam. Sizin vaxtınız getdi, başlayın. Yeməklər amma idealı deyildiniz ki, mən datdı pişirirəm, belə datdı, belə falan filan. Mən böyük danışmağı sevmirəm, mən əsas nəticəyə baxmağı sevirəm. Bəs masa düz ölüşü, masa bəzəyi. Yəni, məsələn, o işlərdə özümə güvənirəm. Dünən, məsələn, Gülbəniz xanımın masasını bəyəndiniz. Sizin masa ondan yaxşı olacaq, yoxsa zəif? Masa görünüşü? Hı-hı. Masa görünüşü yaxşı olacaq. Ondan yaxşı? Bəli. Yeməklər də ki... Yaxşı, bugünə qədər ən dadlı yeməklər kimdə idi sizin üçün? Teymurun yeməklərinə söz olabilməsi. Dadlı idi.
Ama masası? Masası çok zayıf. Yani ama bu yarışmadır. Biz yarışmada güzel şey yoktu. Qatlıqsa yarışacak. Kişi kadın fərqi yoktur. Bəli, bəli. Yaxşı üçündən hansını sizə rəqib görürsünüz? Yeməklərdə Teymur. Yemeği pişirmeyde rekordumuz ama çok var. Yani 40 dakika vaxtı kalan olur. Görürsünüz de ne kadar. Bak şimdi mende biraz ince işler çoktu. Bak kalsa da yaxşı olar aslında. Bir de danışa danışa iş görenden rahat olmuşsunuz? Aslında ben mətbaxda tek başına iş görüb musiqi dinleyə xoş deyirəm. Motivasiya olur mənim üçün. Oxuyum da sizin için. Oxuyum. Mən oxusam o yemeklər çətin yaxşı çıxar. Təsəvvür edirəm mənim səsimdən düşən yemekləri. Yaz gəl, bəy. Mənim sesim yoxdur, mən də oxuya bilmirəm. Ama musiqi dinleyip... Hazır qoyub orada telefonuyla qulaqlıqları hazır bəli, qoyub bəli. Ki, xəyalə susan kimi onları takacaq qulağından başlayacaq yemeği pişirməyə. Onda elə mən susum. Yemekleri sonra babalı mənim boynum olmasın ki, mən mahnı dinləmədim, ona görə də yaxşı pişirmədim. Mənə uğurlar. Sizə uğurlar. Gülər xanım, marketdəki 7 dəqiqə ilə bir yerdə 26 dəqiqə əvəz qalıb. Deməli ki, 19 dəqiqə əvəz qalıb da marketdəki vaxtı sana 19 dəqiqə mətbəxtdən saxlamışsınız. 7 dəqiqədə marketdən. Əməlli başda vaxt qalıb. O vaxtda çox rahat süfrə hazırlaya bilərsiniz, əyninizi dəyişə bilərsiniz, sonra da oturub söhbət edə bilərsiniz. Biraz qeybət, biraz çay içərik. Olar. Yeməklər hamısı hazırdır. Bəli, hazırdır. Dessert hazırdır. Bəli. Və masa. Buyurun, mənim masam hamının masasından gözəl olacaq. Hətta Gülbəniz hamının masasından da gözəl olacaq deyir Gülər xanım. Və o gözəl masanı artıq görmək istəyirəm. Dolan gəl, ay dolan gəl. Həsri basma dolan gəl, süpürmüşəm sarayı, həsri basma dolan gəl. Masa doldu, üç dənə boş qap qoyuldu, masada yeri yox da. Masa artıq dolub, hələ götürəndə masaya heç nə qoyulmayıb. Boş qablardır, çəngəl bıçaqlardır, bakallardır. Amma masa artıq doludur. Hamısı yerindədir. Çəngəl, bıçaq, qaşıq, hətta bax, desert qaşıq bıçağı da bura qoyulub, düzgün qoyub. İkisindən də qoyub. Yəni, biri olacaqsa əgər, biri qoyulur, ya tək vilka, amma ikisi də istifadə olacaqsa, ikisi də bax, belə qoyulur. Yerindədir. Masaya başqa heç nə qoyulmayacaq. Biraz göz gəzdirin, görünəcək. Biraz göz gəzdirin, səliqəsinə, təmizliyinə, əlavə nəsə qoyulacaq, nəsə götürüləcək. Hər şey qaydasındadırsa, sonra gedib əyninizi rahat dəyişə bilərsiniz. Dünən bakal mövzusu çox qabarıq oldu. Bütün bakallar təzədən yuldu. Həsənin evində bakal yuldu. Ona görə ehtiyat edir artıq. Masa bakalı gətirəndən sonra daha heç nə qoymayacaq. Çox gözəldir. Doludur. Amma yəni çox şey də yoxdur ki, deyim ki, nələr isə düzüb masanın üstünə doldurub. Lazım olan əsas şeylər var. Masa hazırdır, heç nə qoymayacaq sudaya əlavə, onda gedirsiniz əyninizi dəyişməyə və birazdan qonaqlar gələcək. Mən masanı çox bəyəndim, tam mənim istədiyim kimi masadır. Cürbəcür yeməklər düzməyib, dolu görünsün deyə həmişə dediyim kimi süfrə
süfrənin böyle qab qaşığı ilə, çəngəl bıçağı ilə, bakallarla süfrə artıq dolu görsənir. Hər şey öz yerindədir, hər şey öz qaydasındadır. Ən əsası təmizdir, çox təmizdir. Adicə duz istiyot qablarının qapaqları, buralar ətrafı, hamısı o qədər par-par-par olduyub ki, şeylə bir işləmir. Bəlkə də işləmir, təzə alıb. Yəni, hamısı çox təmizdir. Siz bunları uzaqdan görürsünüz, hiss eləmirsiniz. Ağır, çox ağır, kaliteli, belə deyək, materialdır. Bəyəndim çəngəl bıçaqları da, bakalları da, hamısı. Çox güzel. Salam, xoş gördük. Həftənin 4-cü iştirakçısının evindəyik. Bugün sizdən son gündür ki, masa ətrafında əyləşirik və iradlar bildiririk, təriflər yağdırırıq. Bugün son gündür, ürəyinizdə heç nə qalmasın. Düzdür, sabah final günü də nələrsə bildirəcək, amma bugün də biraz maraq qataq. Bugün Gülər xanımın evində qonağıq. O Gülər xanım ki, masa mədəniyyətindən, süfrə etiketindən, hamısından yəni, başı çıxır. Və başı çıxan kimi danışdı həftə boyu. Buyur Gülər xanım, ilk olaraq qonaqlarımı salamla. Qonaqlarım bugün mənə elə xoş gəldilər. Hamısı çox gözəl. Xoş gəlmişsiniz. Həmişə siz gələsiniz. İnşallah yaxşı olar. Yeməklərimin də dadına baxarsınız. Fikirlərinizi, rəylərinizi deyərsiniz. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz və buyurun xoş sözlərimizi. Eşidək, yəni, xoş sözlərinizi deyirəm, o demək deyil, irad bildirə bilməzsiniz. Yəni, həm məcazi, həm belə tam doğru mənada xoş sözlərinizi eşidək. Teymur, buyur, xoş gəlmişsən. Necə qarşıladı xanım səni və masası necədir? Mən də salamlayıram sizləri, xoş gördük. Sizləri də görmək bizə çox xoş oldu. Təbii ki, başda Xəyalı xanım olmaqla. Çox gözəl qarşıladı, yəni, çox təşəkkür edirik. Gülər xanım, hər zaman belə evimizə şadlıqlara gələk. Çox gözəl, yəni necə lazımdır, elə də qarşıladı yəni. Masası? Masası da ki, çox gözəl, ideal, hər şey profesional. Bir dənə... Nəsə tapmışdım, təhsil. Tək bir dənə burada nəsə, belə bir şey var. Qısa tut. Hə, qısa. Yox, o mənə aid deyil. Mənə də aid deyil. Bu səniz var. O sizin özünüzə aid deyil. Həqiqətən, yox, valla. Çünki mənim saçımın üç rəngi belə deyil. Burada, misal üçün, ağ, sarıya falan. Yox, at onu aşağı və mənim də saçım deyil ki, deyim, mənim saçımdan düşüb. Çıxdı, yəni hamısı silinib qoyuldu bir dəfə. Yox, mənim heç o boyda saçım o qədər deyil. Yəni, o bilmirəm, o. Bəlkə Gülbəniz xanım mı saçdı qısa? Gülbəniz xanım necə qarşıladı Gülər xanım və masası necədir? Sağ olun, təşəkkür edirəm. Hər zaman gözəl günlərdə sizə qonaq gələk. Çox gözəl. Yaxşı qarşıladı, həm də ki, qapıda qarşıladı. Hələ bir maç-maç quş-quş deyilədik. Sağ olsun, təşəkkür edirəm. Süfrə də gözəl, hər şey qaydasında. Bilmərəm, indi Teymur oradan nə tapdı deyə bilmərəm. Yəni, hər şey qaydasındadır, gözəldir. Hələ ki, yaxşıdır, əla. Üzr istəyirəm, yəni kamera düşmür, yəni mən onu... Özüm eləyərəm səhər, yəni yəqin ki... Özüm yoxu, belə düşə bilərdi, ona görə ki, hamı gördü ki... Yox, mən yaxınlaşımda biri var, belə yaxınlaşmadım, stolu əyləşməyə. Çay dəsmə, onu deyilə ətrafı. Sizin birinizin tükədir. İndi olurda belə yel gətirdik, baba, tükücür burada. Yəni, pis bizə gəlməsə, burada iradları bildirməliyik. Yəni, təbii ki, bu bir yarışmatçı iradlarımızı bildirməliyik. Bildirməlisiniz, Mən dedim, yəni bu sürprədə maşallah, yəni hər bir şey profesional, ideal, hər şey öz qaydasında, yəni çox yüksək səviyyədə. Yəni sadəcə o iradı bildirmək üçün... Peki, elə profesional ideal olduğu üçün heç nə tapa bilmədiyin üçün ki, bu masadan mən heç nə tapa bilməyəcəm, bəlkə bura bir saç atım. Yox, yəni ən azından sizin aparaturada düşmür o. Düşür? Düşürsə, yəni baxar da yəni. Sizdən əvvəl masa çəkib, o tükə orada olur. Elə yəni baxarlar da. Özləri götürür. Yəni, mənlik olan bir şey deyil, həqiqət. Yaxşı, yaxşı, zarafat. Canım, sağ olsun. Həsən, necə qarşıladı Gülər xanım səni və masası necədir? Mənə hər günüzü salamlayıram. Xoş gəlmişik. Çox sağ olun, Gülər xanım. Evinizin qapılarını üzümüzü açdınız.
çok güzel karşıladı. Həqiqətən çok səmimi bir insandır. Həyatda da səmimidir. Özü de yani səmimidir. Baxmayaraq ki, yani masası da çok yaxşı görsənir. Güzel görsənir. Masanı beğendin? Bəli, beğendim. Çok güzeldi hər bir şey. Mən də bəyəndim masanı. Mən artıq öz fikrimi demişəm. Qonaqlar əyləşməmişdən kameralarınıza öz fikrimi demişəm. Efirdən izləyərsiniz. Və bugün xanımın menüsunda quru yeməkdən quruduq düşüncəsi ilə sulu yemək eləyib. Mərcimək şorbası. İlk yemək. Xoşlayırsınız. Mərci şorbası. Təbii ki. Özü də mövsüm olmalı. İkincisi toyuq kotleti, kartofla və üçüncü də maqnoliya deserti. İlk olarak şorbadan başlayalım. Evet. Yəqin ki, buyur, şorbanı getir təqdim edin. Mərci şorbasını təqdim elədi Gülər xanım. İlk olarak görünüşünə bir dənə baxaq, qiymət verin. Necədir görünüşü? Bu dəfə Gülbəniz xanımdan başlayırıq. Gülbəniz xanım, necə görünür şorbanın görünüşü? Görünüşü yaxşıdır, qəşəngdir. Dadını baxandan sonra yenə dadını qiymət verərək. Həsən, necədir görünüşü? Görünüşü yaxşı görsənir. Biz görsənmir. Yəni dadına baxandan sonra bilərik ki, yəni dadını. Teymur. Görünüşü yaxşıdır. Bir balaca qatılıq. Çoxdur. Balaca. Mən deməzdim. Məncə duruluq əksinə çoxdur. Amma ya da tam kıvamındadır. Mən bəyəndim görünüşünü. Həm rəngi odur. Görünüşü rəngi, hə, rəngi çoxdur. Rəngi odur. Qatılığı, duruluğu da odur. Amma limon vurandan sonra biraz da durulacaq. Ona görə mən daha biraz qatı istəyərdim əksinə ki, limondan sonra durulanda tam kıvamı olsun. Hamısı da həll olub mənci, içində. Mənci içəndə yəni limonsuz içirəm. Hə, ona görə. Buyurun, onda dadına baxın, uzatmadan, soyumadan. Həsən, bəyənmədin yarısı qalıb yeməyi. Yox, bəyəndim. Dadlıydı. Sadəcə olaraq doydum. Hı, çox dadlıydı, ləziz idi həqiqətən. Və rəngarəng. Və rəngarəng. Teymur, bəyəndin dadını? Təbii ki, təbii ki. Çox dadlı. Yəni, hələ istəyərdim ki, bir də olsa bir də yerdim. Yəni, o dərəcədə yanım dadlı gəldi mənə. Yeni istəyir. Dabafqa istəyir. Gətirim sizi. Yox, yəni olsaydı, yəni misal çətin, yəni o dərəcədə dadlı. Var, yenə gətirər fikirləri alıq. Hə, fikirlər var. Gülbəniz xanım, bəyəndiniz? Yaxşı idi. Dadlı idi. Əllərinə sağlıq. Çox gözəl. Mən də bəyəndim. Hamısını görsünüz. Hələ çörəklə də seyirdim. Niyə? Mən deyə də deyirlərim. Hələ bunun içində bəyənmir. Görəsən özünə hazırlaya bilir. Birə-bir özüm hazırladığım mərci şorbasının dadı idi. Xoş olsun. Yəni, vallahi elə bildim, özüm hazırlamışam. O dərəcə yəni. Bəyəndim. Və ikinci yeməyimiz kotlet kartofdur. Toyuq kotleti. Mən əslində evdən başqa qıraqda heç vaxt kotlet yemirəm. Yarışmamızda da bəki görmüşsünüz. Yəni, kotlet olanda menüda yemirəm. Kartofu yeyirəm, kotlet qalır. Amma toyuq kotletinin dadına baxa bilərəm. Mən bir əlavədim ki, yemirəm. Ad olaraq kotletdir, amma kotletin içində soğan var. Bunun içində soğan yoxdur. Yəni, bunu da qeyd edeyim. Toyuq sirəsi filesidir. Bəli. Və suxari ilə, nagis fason pardasa, necə? Bəli, nagisi yaxud da tam olaraq, nagisi bir neçə dəfə suxari də keçirdirlər, ən azı iki dəfə, amma bunda bir dəfə olub ki, çox da sərtliyi olmasın. Buyurun da təqdim edir Gülər xanım. Toyuq kotletinə kartof qızartmasını. Əgər siz də yarışmamızda iştirak eləmək istəyirsinizsə, onda ekranda gördüyünüz Instagram səhifəsinə və elə yenə də ekranda gördüyünüz telefon nömrəsinin WhatsApp-ına özünüz barədə məlumat yazın. Gəlin, yarışmamızda iştirak eləyin. Bilmək olmaz, bəlkə qalib elə siz özünüz olacaqsınız. Qalibləri isə çox gözəl hədiyələr gözləyir. Bir-birindən fərqli məişət əşyaları. Qatılın yarışmamıza, qalib olun.
kotleti kartofla təqdim olundu, görünüşünü müzakirə edəcək. Amma bir şey də vurgulanmaq istəyirəm, bayaqdan fikir verirəm. Gülər xanım ilk gündən demişdi ki, masada sümük qabı, kül qabı falan filan belə şeyləri qoymayacağım. Bu süfrə mədəniyyətində yoxdur. Və biz deyəndə ki, bəs salfetlər, sümüklər nə olacaq? O dedi ki, mən yığışdıracağım, qoymayacağım qalsın. Mən fikir verirəm bayaqdan. Həqiqətən də heç birimizin qabında heç nə qoymur. Nəsə əlimizdən qoyan kimi götürür. Həqiqətən də yox, ehtiyac yoxdur bizim üçün əlavə qaba. Hələ mən də hətta özür istəyirəm Xəyalı xanım. Zeytun, qara zeytun dənəlidir də. Onun salfetləri baxdım ki, götürür. Ona diqqət edirdim, diqqətim dedəsində. Qara zeytunu dənəldən götürdüm, 2 dənə bir borda dənəsini özüm orada qəsdən. Hə, qəsdən qoydum ki, o necə olacaq, onu da götürdüm. Əhsən də, bravo. Məsələdim, axı, giyeyənə bağlı heç bir problem yaşamayacaqsınız. Gözəl. Və indi gəl elə, Teymur, sən başlamışkən yeməyin də görüntüsünə bir qiymət ver, necədir görünüşü? Çox gözəldir də, yəni, valla, həqiqətən. Çox gözəl görünüşü var. Ümid edirik ki, elə dadı da ilk yemək kimi çox yaxşı olur. Dadını bilmirəm. Dadını bilmirəm, yəni dadına baxmamışam. Yox, belə deyir, o üzümə bax, halımı xəbər al, belə bir misal var, atalar misal. Üzümdən yəni, elə deyir ki, gəl məni ye. Hə, gəl məni ye. Gülbəz xanım sizə nə deyir? Yaxşıdır, gözəl görünür. Qəşəng. Dadını da ki, baxarıq da, inşallah. Həsən? Gözəl görsənir, həqiqətən. Yaxşı görsənir, inşallah özü kimi, yəni dadı da gözəl olar. Rəngarəngdir. Rəngarəngdir. Və gülməlidir, niyəsə? Gözəldir də, yəni qəşəng görsənir. Güldü, ona görə ki, gülməli də görünə bilər. Yox, xeyr. Həsən üzün mimikası ilə. Hə, özüm sevdim. Güldür ancaq. Aha, mən də deyim fikrimi. Mən kartofun rəngi, rufu, hər şey hoşuma gəlir. Kotletin də rəngi yaxşıdır. Nə çox qaralıb, nə çox alaçıq qalıb. Sadəcə bir dənəm qalınlığı mənə kotlet qalın gəldi. Kotlet qalın olanda iç adətən tam bişmir. İnşallah ki, o içi çiy qalmayıb. Kotlet mənim üçün normadan... Ha, yenə də görünüş olaraq mənim üçün kotlet normadan qalındı. Yəni, görünüş olaraq. Dadına baxdınız kartof kotletin. Bu dəfə ilk Həsəndən başlayırıq. Həsən, bəyəndin? Bəyəndim, çox dadlı pişirmişdi, həqiqətən, əllərizə sağlıq. Dadlıydı. Bəyənməyə də bilərsən. Mən nəyə görəni baxıram ki, nəyə görə gülürsən, ona baxırdım, yoxsa bəyəndimə baxmırdım. Gülməyəvin səbəbini çözə bilmirəm üç gündür ki, nəyə gülürsən. Güləriz insana, məqin ona görə. Güləruzluyu başa düşdü, amma elə bir ki, nəyəsə gülməyin tutur, özü gücünə saxlayırsan, mən də onu çözə bilmirəm ki, nəyə. Teymur, necə idi dadı? Çox yaxşı idi. Mən bu kartop çox yaxşı idi. Burada deməli kotlet, toyuq kotlet oldu da bu. Bəli. Mən bunu səhv eləməmsə, hansısa restoranda bir dəfə yemişəm, bu ikinci səfərdir. Yəni, çox dadlı bir şeydir. Bəyəndim. Çox bəyəndim. Mən ilk dəfə elə kartoflar qalıb bilmədi. Yox, kartofları yeyəcəm. Yəni, bu Gülər xanımı mən iki dəfə görəndə bu profesionallığı yəni gözləyirdim onun. Gülbən xanım bəs bəyəndi. Yaxşıdır. Amma yeməmisiniz? Bir az elə bir ki, boğuldum, dayandım. Boğur kotlet. Belə quruydu da elə bir ki, bir az ona görə dayandım. Yox, deyir, onun resept elə olur da, yəni. Olsun, aynen, bir az ona görə dayandım. Mən də bəyəndim və mən yedim və xanıma da dedim, bu adi kotlet kimi deyil, Kiyev kotletidir. Yox, balxan balıq dadı verir, bir balacaq. Bu içərisini Kiyev kotlet kimi adınamızda, Kiyev kotletindən bir fərqi var, forması, bir də içinin yağı yoxdur. Yağı ilə göyərtisi. Hə, o olsa, yəni içərisi, bəli, üstü bildiyimiz Kiyev kotletidir. Kotletdən fərqli olaraq bunun içində soğan qətiyyən yoxdur. Soğan olanda bu dad olmur. Siz dediniz, o kotletin dadını verir. Həmin kotlet dadı verir, adi kotlet. Ona görə bəyəndim. Əvvəldən desəydiniz ki, elə içi Kiyev kotleti kimidir. Heç elə çox da belə tərəddüd eləməzdim yeməyə. Çünki Kiyev kotletini xoşlayıram. Təbii, Kiyev kotleti desəydiniz, artıq o şeyləri də tələb eləyəcəkdik. Ona görə kotlet kimi dediniz, amma mənim dad olaraq odur. Bircə yağı çatmır, kəsəndə içindən yağ axmadı. Kartof da ki, ideal pişib həqiqətən. Tam bişib, amma yanmayıb, qızarmayıb, çox gözəl bişib. Kartofun kraxmalını alıram, onu fərqli bişirirəm. Hə.
Mən elə onu deyəcəkdim. Bütöv bişib tam içinə qədər, yəni bərk deyil, yup yumuşaqdır. Rənginə də fikir verir. Rəngi də elədir ki. Onu da mən özəl edirəm. Necə? Öncə bu görüntünü almaq üçün, kartofun əzilməməsi üçün onu suda bişirirəm. Qaynadırsınız bir dənə. Bəli, suda o bütün kraxmalını çıxardır. O tavada qızardığında siz fikir vermişsiniz bəlkə, bütün tava kənarları batır, yanır. Burada heç bir yanma olmur. Sonra mən onu... Bir burum suda qaynadırsınız. Bir burum qaynadır. Mən onu bişirirəm. Əməlli başlar. Amma dağılmasın. Bişdi, yəni gördüm bişdi. Mən tavada... Tam bişincə? Tam bişir. Qabıqsız. Yəni püre etmək üçün biraz da bişirmək lazımdır, cüzü. Sonra mən onu tavada yağı qızardıram. Bir də ki, bir sirrimi də verim. İçinə sarı kök. Suyun içinə sarı kök. Rəngi bu rənginə görə bunun rəngini də bu sarı kök verir. Bir də atırsınız yağa, tez də götürürsüz. Yoxsa? Yox, sarı kök suda. Pişəndə suyun içinə sarı kök də qızdırır. Yox, sonra yağa kartofu edir. Yağı qızdırıram tavada. Götürürsüz. Yox, əməlli başda qızardıram. O pişmiş, bəli, dağılmır. Sonra bunu yəni mən özüm fikirləşmişəm, yəni deyərsiniz çox, ki... Necə fikirləşmişsinizsə, çox əla fikirləşmişsiniz. Ona görə mən onu öncə suda bişirirəm, çox qəşəng. Suya mütləq duz da atıram. Yəni mən sonra bunu... Duz onu ola bilər, bək saxlasın. Duz atıram, qızardığında da duzunu və fikir verdinizsə, istiyotu da var, istiyotunu. Mən... Qaynadanda qabıqlı, qabıqsız? Qabıqsız. Qabıqsız, püre kimi. Formanı aydın. Verirəm, doğruyuram. Hə, doğranmış doğruyuram, bəli. Aydın, əla. Bəyənilsin, bilməyənlər də bilsin, mən də bilmirdim, nə yalan deyim, öyrənmiş oldum, yoxlayacağım, görüm eyni cür alınacaq mı? Və biz keçirik şirniyyat masasına. Şirniyyatda bugün xanımda magnolia desertidir. Yemisiniz magnolia? Çiyələkli magnolia. Çiyələkli magnolia. Xeyr. Mən də yeməmişdim sözün düzü, onu bizim keçən verişlərimizdə bir iştirakçımız hazırladı. Ona görə təxmini bilirəm ki, necə bir şeydir, soyuq desertdir. Keçək şirniyyat masası, çay bişirilir, masası hazır. Bişirmişəm, onu... Sonra dondurursam. Sonra onu mən duzluğa aydım. Və biz indi çay masasına keçirik və magnolianı da təqdim eləyəcək. Çay süfrəsindəyik və bu da, bunlar əlavə heç çay süfrəsinin bəzəyi yaraşığı. Bu isə magnolia deserti, bayaq dediyim kimi. İlk olaraq, yəni heç vaxt ola bilər ki, yeməmişsiniz, mən də yeməmişdim, yenə də deyirəm. Amma görünüşünə baxıb qiymət verə bilərsiniz ki, yəni görünüşün necədir, nə deyir. Gülbəniz xanım, necədir şirniyyat masası, çay masası və magnolianın görünüşü? Hər şey qaydasındadır. Görünüşü də gözəldir magnolianın, müddətinə baxarıq da, əllərinə sağlıq. İş olsun. Hı-hı. Hər şey yerində, görünüşü də qəşəm. Yemişsiniz? Bəli. Yemişdirsiniz? Bəli. Həsən, necədir şirniyyat masası və magnolia? Şirniyyat masası həqiqətə yəni mənim diqqətimi çox cəlb elədi. Rəngarəngdir əsas, Həsən. İndi rəngarəngdir. Gözəl şirniyyatlarımız bizim Azərbaycan milli şirniyyatları var, meyvə, bu desert, rəngarəng, çox rəngarəngdir. Teymur, bəyəndin çay masasını və şirniyyatı? Təbii ki, görünüşü çox gözəl, bəli, hər şey öz qaydasında elə qonaqlar. Yenə eyib tata bilmirsən. Xeyr, təəssüflər olsun. Amma çalışırsan, cəhd edirsən nə qədər. Bu yarışmadırsa çalışmağa meyvə olmasın. Bəzən kənardan baxanda kokteylə də oxşuyur görünüşü. Yəni, çox güman ki, tadı da gözəl olar. Bunu... Gülər xanımın özü kimi. Təşəkkür edirik. Bunun içərisində ovulmuş peçeniyə olur, hə? Qoz var. Qoz peçeniyə ovulmuş. Aşağıdan və onu qaymaqla qatırsan, yiyirsən, dadlı bir şey olur. Sözün açıq, mən yeməmişdim, amma... Mən də bəyəndim şirniyyat masasını, hər şey yerindədir, hər şey qaydasındadır, qəndə qədər, limona qədər, yəni hər şey var və magnoliyada görünüşünü deyim ki, görünüşü birinci dəfə yarışmamızda yediyim magnoliyanın görünüşündən qat-qat gözəldir və səliqəlidir. Çox sağ olun, nuş olsun. İndi dadına baxaq, dadını bilənlər yeyəsinlər, nuş olsunlar, dadını bilməyənlər həm dadsınlar, həm də sonra qiymət versinlər, buyurun.
Seymour, Magnolia dedin ilk dəfə yiyirəm, dadını bilmirdin. İndi necə bəyəndin? İlk dəfə üçün necədir və ümumiyyətlə necədir? Ya, elə ilk dəfə də yaxşıdır. Ümumiyyətlə də ki, yəni, çox belə dondurma tamı verdi. Hı-hı. Çox dadlı bir şeydi. İndi tərkibində nələrdən istifadə edibsə, yəni çox maraqlı bir şeydi. Yəni istəyərdim indən sonra da hardasa bir restoranda falan əyləşəndə, oturanda belə istirahətdə falan istəyərdim ondan. Onda xanım, İstəyəcəm ki, mən Magnolia gətirmə. Mən yenə bu Magnolia öz bildiyimi əlavə eləmişəm. İndi tapa bilməsəm, aradasa bir restoranda mütləq yəni. Gərək eləsəm burada, həm mərci çorbası içmək, həm də bunu yiyin. Normalda Magnolia qaymaqla olur. Qaymağı əlavə hazırlayırlar krem halında. Qatırlar onu, yox şanti kimi, o adi qaymaq. Heç bir şeydir. Onu qatışdırırlar. Amma mən bu dəfə smetandan istifadə elədim. Ona görə ki, smetan öz dadını, yəni qaymağın o dadı olmur ki, nə qədər ki smetanda olur. Yo, həqiqətən yəni indi xanımsız deyə, evimizdə qonağıq deyə, yəni yaxşı, yəni ona görə demirik. Həqiqətən çox yəni bəyəndim. Çox zövqə uyğundur təbii ki. Dadı tamı çox yəni yüksək səviyyədə. Sos. Çox sağ ol. Hər təriflədikcə də üzülür. Bir tərəfdən tərifləyir, o bir tərəfdən üzülür ki, Nə deyim, nə deyim, xalı kəsəcəm, bu da beynində gedir ki, nə deyim, xalı kəsəcəm, bu da beynində gedir ki, nə deyim, xalı kəsəcəm, bu da beynində gedir ki, nə deyim, xalı kəsəcəm, bu da beynində gedir ki, nə deyim, xalı kəsəcəm, bu da beynində gedir ki, nə deyim, xalı kəsəcəm, bu da beynində gedir ki, nə deyim, xalı kəsəcəm, bu da beynində gedir ki, nə deyim, xalı kəsəcəm, bu da beynində gedir ki, nə deyim, xalı kəsəcəm, bu da beynində gedir ki, nə deyim, xalı kəsəcəm, bu da beynində gedir ki, nə deyim, xalı kəsəcəm, bu da beynində gedir ki, nə deyim, xalı kəsəcəm, bu da beynində gedir ki, nə deyim, xalı kəsəcəm, bu da beynində g
mən niyə qarışdırdım? Birinci dəfə bunu yeyəndə onun ki, peçeninin tozu var içində. Onu belə, belədim, toz getdi, boğazıma çeşdim, boğulmuşdum az qalın. Qorxudan ona görə qarışdırdım. Orada meyləyəndə dedilər, qarışdırma ona görə. Onun üyüdülməsinin, yəni, türklər demişkən kıvamı var. Onu toz halına salmaq, o sizi elə boğar, bəli. O sizə narahat olsun, mən onun kıvamını bilirəm. Mən də bilmədim, dedim, yəqin həminki kimi olacaq, qorxudan qarışdırdım. Hə, sən necə idi? Çox dadlı idi, çox gözəl idi. Sən bəyənirsən, amma yemirsən. Yox, yeyirəm. Sadəcə o çox yiyə bilmirəm də. Əllərinizə sağlıq, həqiqətən. Bugün bu xanımın masasında bir irad tapa bilmirsiniz bildirməyə. Safetləri də götürdü, hər şeyi də bir şey tapıb deyim də. Yox, baxdı. Ola ki, deyəsən, dolmuyor mənəcə deyəsən. Xəyəl xanım. Mən deyəcək, xəyəliyə bax, ara qızışdırır. Heç nə taxmıyıblar da, niyəcə mahat şeydir? Yox, bu bir yarışma da olmalıdı. O da ki, yəni olsa deyərik də. Onda biz keçirik əyləncəyə. Görək əyləncə nə olacaq, maraqlı da. Çox maraqlıdır çünki. Çox maraqlıdır ki, əyləncədə nə edəcək. Hətta bayaq bura gəlməmişdən öncə Gülbən xanıma dedim ki, yəni Gülər xanımın əyləncəsi nə olacaq dedi, vallah bilmirik, gedib baxarıq. Çox səbirsizliklə gözləyirdi ama. Biz keçirik onda. Eylemiyorum. Eğer siz de yarışmamızda iştirak etmeyi istəyirsinizsə, onu da ekranda gördüğünüz Instagram səhifəsinə və elə yenə də ekranda gördüğünüz telefon nömrəsinin WhatsApp-ına özünüz barədə məlumat yazın. Gəlin yarışmamızda iştirak edin. Bilmək olmaz. Bəlkə qalib elə siz özünüz olacaqsınız. Qalibləri isə çox gözəl hədiyələr gözləyir. Bir-birindən fərqli məişət əşyaları. Qatılın yarışmamıza, qalib olun. Əyləncədəyik. Gördüyünüz kimi qələm və kağızlar. Mənim də qələmin maşallahı var yəni. Və Gülər xanım, oyunun qaydasını başa salın. Oyunun qaydası, mən fikirləşdim ki, sonuncu iştirakçıyam, yarışmacıyam. Biz bu 4 gündə az çox bir-birimizi tanıdıq. Buna uyğun bir əyləncə seçdim. Əyləncəmiz ondan ibarətdir ki, sizə belə bir kağız verəcəm. Kağızın bir tərəfində xoşladığım, diğer tarafında hoşlamadığım. 3 tane hoşladığınız ne varsa onu yazacaksınız. 3 tane hoşlamadığınız. Ve içeride adınızı yazacaksınız. Vereceksiniz onları mənə. Mən mesela sizden başlayacağım, okuyacağım. Yani siz bilmirsiniz ki bu kimdir. Xoşlayıb, xoşlamadığı cəhətləri sizə oxuyacağım. Sizin de siz de tapmalısınız ki bu hansı iştirakçıdır, yarışmacıdır. Görək biz bir-birimizi nə dərəcədə tanıdıq. Anlaşıldı mı? Onda yazaq. Yazaq. 3 dənə xoşladığımız, 3 dənə xoşlamadığımız nələrisə. Xahiş edirəm, içəridə adınızı da qeyd edin ki... Çünki siz görürsünüz bunu. Mən oxuyacağım. Siz bir-birinizə baxmayın. Yemək olaraq.
Her şey olabilir. Məsələn, mən elə bir şey yazmalı ki, onu bir həftə ərzində göstərmişik də bilirlər. Bəli, mən məsələn üçün sevirəm, xoşlayıram idman, pişirmək, səyahət. Xoşlamıram tənbəllik, duzlu yemək, televizora baxmaq. Biz ondan nə bilə bilərdik siz? Biz elə bir şey yazaq ki, mən idman qeyd elədim. Mən də onu demək istəyirəm ki, elə bir şey yazaq ki, biz bunu bu həftə içində vurğulanmışıq. Mən orada ipucu verdim. İdman orada mən ipucu verdim. O ipucundan hamımız da var. Ona görə ki, biz bir-birimizi bu 4 gündə tanımışıq. Xəyali xanım, sizdən başlayacaq. Oxuyuram. Xoşluyur insanlığı, sevgini, aktyorluğu. Xoşlamır xəyanəti, yalanı, saxtakarlığı. Ana, sən mənə bax hələ. Sən gözümə bax. Həsəndir də bu, hə? Düzdür. Əyləncəmizi qayibisiz, daxılısız. Temur. Evet. Hazırsınız? Aha. Ad qeyd eləməmsiniz. Xoşluyur. Təmizlik, şirniyyat, duzlu xiyar. Xoşlamır kotlet. Haqsızlıq, damlı çikolata. Bu doğru xəyal xanım. Bilirsiniz nədən tutdum onu? Duzlu xəyaldan. Gülün xanım. Gülbəniz xanım. Ad yox. Xəyal xanımın verilişində iştirak etmək. Teymur. Teymur. Də? Gülbəniz xanım, sual ona verilər də siz nə yazan danışırsınız? Mənə deyil, axı birinci. Xoşluyur. İndi cəsir tapılacaq. Səyahət etmək, yeməyi bişirmək, idman etmək. Xoşlamır. Tənbəllik, çox yatmaq, duzlu yemək. Kimdir? Gülbəniz xanım. Gülbəniz xanım. Siz də yazmışdınız. Mən elə ipucu oydu ki, bu işini mən onu yazmadım. Siz dediniz, səhv salacaqsınız. Hə, siz yazmadınız, öz fikrimizi deyirsiniz. Və siz uduzdunuz. Yox, bilirsiniz nəyə görə? Siz onu, siz də bizim kimi eyni vaxtda yazmadınız deyə, ona görə biz, yəni siz yazsaydınız... Mən baxıb oxumuş kimi elədim, amma yazmadım. Amma biz bilmirik axı, baxdıq ki, Xəyal xanımı tapdıq, bizi tapdıq. Axı siz demədiniz ki, siz də yarışırsınız. Siz yarışsa, qatılsaydınız, hə, bilərdik ki, burada iki nəfər qalıb, albom ikisindən biridir. Mən o yarışı... Yəni, Həsənin də yazdığını baxdıq, mənim də yazdığını... Həsən, uduzdun. Uduzmuzam dedi ki, yazdığını mən yazsaydım, yəni axıra qalanda deyəcəkdiniz ki, kim qalıbsa o. Mən fikrim çatdı sizə. Mən çatdı. Yəni, burada Həsənin də yazdığını tapdıq, Xəyal xanım da, mənim də bir nəfər qalıb. Siz də əgər yazsaydınız da bir nəfər qalıbsa məlum məsələdir ki, budur. Siz də yazsaydınız bizim kimi eyni vaxtda. Yəni, belə deyək ki, iki nəfər qalıb seçim ikisindən birini eləyərdik. Yəni, mən bunu belə oyunu... Olsun, nə siz deyən olsa yaxşı. Gəkül kimi gəlmişdi, gərək əyləncədə nəsə bir şey çıxaydı. Amma. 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 Bitti mi? Bitirəydi. Hə, indi gəlin sorğunu keçirdək ki, əyləncə necə idi? Bəyəndiniz mi, bəyənmədiniz mi? Nə dərəcədə bəyəndiniz? Məndən mi? Bəli. Əyləncə balaca məktəblilərimi xatırlatdı. Hə, yəni rüzuqa, dəftər, yəni masa. Məktəblilləri Ömrümün ən şirin duyğulu qayğısız günləri Biraz apardı məni xəyallara, köhnəyələrə. Əyləncə də, yəni, açığın deyim də, yəni, bura qədər yaxşı gəlmişdi. Əyləncə, yəni, o dərəcədə... Əyləndirmədi. Gülbəniz xanım. Bəli, mən də Teymurun dediyinə yəni, qoşuluram. Bu qədər dəhdombuldan sonra, bu qədər gözəl yeməklərdən sonra daha qeyradi bir əyləncə ola bilərdi. Gözləyirdi, yəni, Gülər xanımdan gözləyirdi ki, yəni, bir nəsə qeyradi bir şey. Düzdür, bura qədər fərqli idi, yəni. Hər şey gözəl idi, nə bilim, gözləyirdi. Elə də maraqlı olmadı da, yəni. Mən bu sahədə, bu
ideal deyil. Yeteneğim var, ama eğlencədə əlbəttə ki, mənim də qüsurum olmalıdır ki, mənə də qüsur tutmalısınız. Yox, təbii ki, təbii ki. Həsən, necə idi əyləncə? Əyləncə çox maraqlıydı. Mən də məni təsir elədi o oyun, yəni ki. Niyə? Yəni, xoşladığım, xoşlamadığım da. Yəni, yox, necə təsir edir, yəni, necə, nə mənə təsir edirsiniz? Mən biraz həssas insanım, yəni, mənə təsir edir bəzi şeylər. Yəni, həyatda gördüyümü və görmədiyim şeyləri yəni, yazdım mən ora. Nəyi görmüşdün, nəyi görməmişdün, ay Həsən? Yəni, məsəl üçün, yəni, ən böyük arzum yəni, aktor olmaqdır, sevilməkdir. Sonra bir dənə sədə yazmışım, xoşladığımda. Yəni, xoşladığımda nə yazmışım? Görək, Həsən nə yazmışım? Mən Həsəni dərhal bildim, yox Həsən. Mən. Aktyorluq, sevgi, insanlıq. İnsanlıq, dostluq, xoşladığım şeylə. Xoşlamadığın xəyanət, yalan, saxtakarlıq. Bəli. Deyəsən, yalanla çox üzləşmişsən, yaralı yerində, hə? Yalandır, xəyanətdir. Xəyanət nə saxtakarlıqdır. Neyse. Neyse. Böyle gəmgin notlara toxunmayaq və qanımızı qaraltmadan keçək. Həsəni də kövrətməyək. Həsəni də kövrətməyək. Keçək səs verməyək. Bugün Gülər xanımın evində qonaq olduq. İlk süfrə bəzəyi. Hər şey mükəmməl, möhtəşəm, dörd-dördlük, qüsursuz masa. Masaya verdiyim qiymət 10. Gülər xanımın masası çox gözəl idi. Masaya verəcəyim qiymət. Gülər xanım gildə çox gözəl avu-hava ilə qarşılandım. Yəni, qonaqpərvərliyi də gözəl, masası da əla. Yəni, göz oxşayan bir masa var idi. Hər şey öz qaydasında idi. Süfrəyə verəcəyim bal 4. Masa çox gözəl görsənirdi, rəngarəng görsənirdi. Masaya verəcəyim bal İlk yeməyi mərci şorbası. Çox dadlı, görünüşü də, dadı da, hər şey qaydasında. Yəni, necə pis deyəsəm belə bir şorbaya. Mərci şorbasına verdiyim qiymət? Gülər xanımın hazırladığı mərci supu da çox gözəl idi. Mərciyə də elə verəcəyim qiymət 7. İlk yeməyi mərci şorbası dadlı idi. Görünüşü də qəşəng idi. Mərci şorbasına verəcəyim bal da. Mərci supu çox gözəl görsənirdi. Dadı da həmçinin çox dadlı idi, gözəl idi. Dadı, duzu, istiotu, hər bir şey yerli yerində idi. Yaxşı idi. Mərci supuna da verəcəyim bal 7 ballı. İkinci yeməyimiz kotlet kartof. Toyuq kotleti. Yiyəndən sonra məlum oldu ki, dadı içərisi Kiyev kotleti tamındaydı. Bircə içinin yağı çatmırdı. Kartof isə mükəmməl idi ümumiyyətlə. Kotlet bircə çox yağlı idi. Mən hətta onu bilmirəm, çəkdirir operatorlarımıza yox. Mən salfetkaya büküb neçə dəfə kotleti bərk-bərk sıxdım ki, bütün yağı salfetə çıxsın. Yağlılığını nəzərə almasaq və kotlet xoşladığımı, xoşlamadığımı nəzərə alsaq, bir bal oradan kəsim. Kotlet kartofa verdiyim qiymət 9. Kotlet kartuşka da çox yaxşı idi, çox dadlı idi. Elə kotlet kartuşkaya da verəcəyim qiymət. Kotletlə kartuşkanın görünüşü də gözəl idi, dadlı idi. Yəni, yaxşı idi. Və kotlet yeməyinə də verəcəyim bal 5. Kotlet kartuşka çox gözəl idi. Onun da həmçinin dadı, duzu, istiotu, hər bir şey yerində idi. Ona verəcəyim də bal. Şirniyyat Magnolia. İkinci dəfə də yeyirdim Magnolianı. Birinci dəfə yediyimdən yaxşı idi. Boğmadı ən azından, dadı da yaxşı idi, meyvələri də. Amma deyim ki, ürəyim getdi bu desert üçün. Yəni, elə birinci dəfə də bunu demişdim. Ta bundan sonra bu desertdən istəyərəm, yiyərəm, xoş tutadım. Elə desert deyil. Olmayan yerdən yaxşıdır. Desertə verdiyim qiymət. Şirniyyat masasını da bəyəndim, desertini də çox bəyəndim. Elə şirniyyat masasına desertə də verəcəyim qiymət 6. Gəldik desertə.
Magnolia deserti də dadlıydı, yaxşıydı. Yəni, əlavə olaraq çay süfrəsi çeşitlərlə doluydu. Yəni, hər şey var idi süfrədə. O da yaxşıydı. Desertə verəcəyim bal. Şirniyyat masası da çox gözəl görsənirdi, rəngarəng görsənirdi. Magnolia'ya da verəcəyim bal 7 baldır. Əyləncəsi, yəni, əslində başqa niyyətlə idi. Bir-birimizi 4 gündə nə qədər tanıdıq, tanışlıq kimi, nə dərəcədə yaxın falan bu niyyətlə hazırlamışdı əyləncəni. Amma çox da əyləndirmədi, deyim, amma maraqlı idi. Əyləncəsinə verdiyim qiymət 7. Əyləncə də ki, yaxşı olmadı, əylənə bilmədi, yəni bizi əyləndirə bilmədi. Əyləncəyə verəcəyim qiymət. Əyləncəsi o qədər də, yəni yeməklərin gözəlliyinə görə, süfrənin gözəlliyinə görə, yəni tamamlamadı, süfrəni tamamlamadı. Ona görə əyləncə 1. Əyləncəsi də ki, çox gözəl idi, maraqlı idi. Hər birimiz əyləndik. Əyləncəyə də verəcəyim bal 7 baldır. Gülər xanım, vəziyyət necədir? Çox yaxşı. Razısız özümüzdən də, qonaqlarımızdan da? Özümdən razı deyiləm. Qonaqlarımdan razıyam. Mən bilmirəm, mən özümü tərif deyə bilmərəm. Qonaqlardan? Qonaqlarımdan çox razıyam. Onlar məndən razı qaldısa, əsas odur. Bircə əyləncədən narazı qaldılar. Bəli, əyləncənin narazı qalacaqlarını bilirdim. Ona görə ki, məndə onlar qədər istedad yoxdur. Nə əcəb bəs əyləncə üçün belə xüsusi nəsə fikirləşmədiniz? Yəni, mən düşünürəm ki, istəsəydiniz tapardınız. Bilirsiniz, mən yemək verilişinə, yəni bu yarışmaya qatılmaqda məqsədim öz bacarığımı göstərməkdir. Yemək bacarığımı. Bəli, əyləncə o barədə zəifəm yəni. Onu mən bilirdim ki, o məndə heç yaxşı da olmayacaq. Amma mən əsas fikir verdim, nə bişirəcəm, səliqəmə. Təmizliyə. Bəli, mütləq təmizliyə, qonaqlarımın qarşılanması. Bunu bacardınız. Onu bacardım. Sizcə indi bax, masada hamısı bəh-bəhlə təriflədilər, heç bir irad tapmadılar. Eyni şey gedib səs verməli də eləyəcəklər, yoxsa burada tərif deyib gedib orada kəsəcəklər? Əlbəttə ki, mən onu bilmərəm. Əlbəttə ki, olacaq. Necə təsir eləyər? Bilirsiniz, əsas odur ki, yeyildi, bəyənildi, sevdilər, xoşları gəldi. Bu mənim üçün yetərlidir. Yəni, bal əlbəttə ki, burada hamımız yarışmacıyıq. Hamı birinci yeri üçün bu yarışda iştirak etdi. Necə təsir eləyər ki, bax, belə tərif, bir var masada deyir, Budur. Sabah gedib səsi kəsində pis təsir eləmək, demişdim sözümü. Bir də var bəh-bəhlə yiyir, tərifləyir, ikinci qabda tələb edir, amma gedir kəsir. Əlbəttə ki, verilən o əziyyəti elə qiymətləndirmək biraz mənə pis təsir edəcək. Yəni, mən onlar üçün çalışdım. Onların yəni, xoşları da gəldi, bəyəndilər. Ondan sonra gedib bir xal vermək, əlbəttə ki, bu biraz haqsızlıqdır. Mən elə fikirləşirəm. Bir də o tükü soruşmaq istəyirəm. O tük sizcə nə idi? Mən o təmizliklə bağlı, siz özünüz də gördünüz ki, təmizliyə qarşı mən o qədər həssasam ki, o tük mümkünsüzdür. Sizcə o haradan düşdü? Mən elə gəlir ki, o tük nə isə bir qüsur üçün olunan bir şey oldu. Qüsur axtarmaq üçün bilərəkdən. Və bunu biz final günü ətraflı müzakirə eləyəcəyik. Mən təşəkkür edirəm, Gülər xanım. Əsas odur ki, dediyiniz qədər olduz. Çox vaxt mənəm deyib sinəsinə döyənlər gəlirsən evinə ortalığa bir şey çıxarda bilmirlər. Ən azından süfrə mədəniyyəti, süfrə etiketi, bunların hamısını nəyə irad tutmuşdursa, hamısını öz evinizdə, yəni nümayiş etdirdiniz ki, bax, belə olmalıdır.
Yemeklerinizdə dadlı oldu. İndi eyləncə olur da, özünüz demişkən, insan hər şeydə ola bilər ki, bacarıqlı olmasın. Əsas dediyiniz qədər oldu. Təşəkkür edirəm evinizin qapılarını üzümüzə açdığınız üçün, gözəl dadlı yeməklər üçün, gözəl masa üçün təşəkkür edirəm. Sabah final günüdür, sabah artıq qalib müəyyən olunacaq. Kim ən yaxşıdır, bunu sabah biləcək. İnşallah görüşərik. Sabah bizi mütləq izləyin, əziz tamaşaçılar. Əgər həftə boyu ilk gündən bizi izləmişsinizsə, onda sizin üçün də maraqlıdır ki, görək bu 4 iştirakçıdan kim qalib olacaq? Mütləq izləyin. Sabah 15:00-da Xəzər televiziyasının efirində, bir gün sizdə, bir gün bizdə.